24 idmançı 29 medal kazanıb. Milli qəhrəman Şikar Aslanovun adını daşıyan idman klubunun idmançıları emama idman növü və güləş üzrə yüksək nailiyyətlərə imza atıblar. Bakı şəhər Qaradağ rayon Qobupark bir də fəaliyyət göstərən idman klubu Hövsan Olimpiya kompleksində 22 aprel 2023-cü il tarixində keçirilən Bakı Şəhər Kuboku üzrə Respublika Çempionatında emama idman növü üzrə 24 iştirakçı yer tutmuşdur. İdman klubunun baş məşqçisi Mehman Hüseynov Media TV-yə verdiyi məlumata görə Bakı Şəhər Kuboku 2 növ idman üzrə 9 idmançı 1-ci yer, 10 idmançı 2-ci yer, 10 idmançı 3-cü yer tutmuşdur. Məlumat üçün onu da qeyd edirik ki, onlardan 5 idmançı emama və güləş üzrə qalib olmuşdur.